Salam, hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyicilərimiz. Masazda sizə yeni bir ev çəkib təqdim edəcəm. Evimiz 3 otaqdan ibarətdir. Belə bir hündür zirzəmisi var. Maşın daxil ola biləcək həyəti var. Qeyd edim ki, evimiz tam paket kupçadır. İpoteka şərtlərinə tam uyğundur. Sizi evimizin içəri hissəsi ilə tanış edəcəm. Bura dəhliz hissəmizdir. Dəhlizimizin solunda qonaq otağımız yerləşir. Pəncərələr hamısı öz həyətinə baxır. Burada bir yataq otağımızdır. Dəhlizimizlə üzbəüz mətbəx nəzərdə tutulub. Dəhlizimizin sağında da hamam otağımız yerləşir. Bir yataq otağımız da dəhlizimizin solundadır. Bir daha qeyd edim ki, evimizin qiyməti 63 min manatla müştərilərimizə təklif olunur. Endirim də olacaq. Əlavə sualınız olarsa, videomuzun aşağı hissəsində qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz.